statistik olaraq daha çox qohumlar boşanır, davadalaşılan yoxsa yadlar? Baxın, ən eybəcər boşanmalar, əfsuslar olsun ki, qohumlar arasında baş verir. Ya boşanma mı aldılar? O dediyiniz kimi, iki bacın da, belə uşaq, xalqızı, xalqoğlu, əmqızı filan, ayıbdır, cəmaat var filan, ya boşanmamalıdır. Boşanan kimi bütün nəsil iki yerə bölünür. Biri bu qardaşın, ya bu bacın tərəfinə, biri bu, sən onunla danışdın, mən onunla düşmənəm, sən onun niyə evinə getdin. Çox eybəcər bir forma alınır açığı. Yəni, mən bunu şəxsən çox qətəliyinəyəm o boşanmaların qohumla. Amma qohumla evliyim, əzizlərim, çox xahiş edirəm. Bayaq, biz çünki verilişdən qabaq doktorla bəzi söhbətlər elədi. O dedi, çox bahalıdır həmin o qohumların arasındakı o belə bulaşa bilinəcək o xəstəliklər yoxdur. Onun yoxlanması. Dedim, əzizim, qoy 50 min olsun, canı çıxsın, oğlan evi versin pulu. Mən başa düşmürəm, sevgiyə görə qurban verməlidir, getsin özü bilər. Qardaş, sənin iki dənə yolun var, ya sevgivi göstərməlisən, ki, qohum evinə görə, bu bundan keçməlisən, indi 30 min manat olacaq, 50 min manat olacaq, 10 min manat, hər nədirsə, onu ödəməlisən, bəsdirində bu, ora-bura, ay, mən özü göstərsən ki, mən bayaq elə Eldar bəy demişkən, mən beləyəm, mən beləyəm, mən beləni gəl burada sübut elə. Ya bunu eləməlisən, amma mən qohum evliyi ləğv olsun, bunun qətəl eynəyəm. Bax, 4 dənə övladınız var, Xurama xan. Oğlunuz gəlir, deyir ki, sevirəm, mən onsuz yaşaya bilmirəm, nə də ki, heç bir testə ehtiyac duymuram. Yaxın qohum varmı ki, belə siz istəyərdiniz ondan oğullarınız, oğullarınız ailə qurardınız? Əslində, mən belə fikirli insan deyiləm. Düzdür, bizim dostlarımız var ki... Bu, neyə seçməlidir ki, sənin 40-50 yaşayacağın qadını? Əlbəttə ki, mən düşünürəm ki... Çünki sənin ağlın yoxdur, incimə. Səndən danışmıram. Çünki 18, 19, 20, 25 yaşın adamın nə həyat təcrübə olacaq ki, qardaş? Necə yəni, həyat təcrübə? Qardaş, mən görmüşəm, birinci sinifdən 11-ci sinifə qədər sevişən adamlar gəlib uşaqlı var ki, Harvard-ı bitirib. Heç nə danışırsınız? Harvard-ı bitirmək kişi olmaqdır, qardaş. Kişinin Harvard-ı nə dəxli var? Məktəbi yoxdur. Kişinin məktəbi var. Yoxdur. O da atadan gəlir. Baxın, yəni, arkadaş, bir dəqiq, kişinin məktəbi var. O yazılmamış qanunlar deyilmiş. Xurama xan, gəlin biz mahnı oxuyar. Harvard-dan kişi olmur adam.